belə göstərmək istəyirlər ki, güya Ermənistanın da bir hansı bir şəxsi və yaxud da ki, müstəqil mövqeyi var və Böyük Britaniyanın bu ilki təklifinə, yəni sülh danışıqları ilə bağlı vasitəçilik təklifinə, yəni görüşün təşkili təklifinə güya Ermənistan etiraz edir. Amma əslində, hamı bilir ki, bu illər ərzində Ermənistanla Böyük Britaniyanın çox yaxşı münasibətləri olub. Son iki il ərzində onların bir neçə dəfə sənədləri imzalayıblar. O cümlədən Böyük Britaniyanın Ermənistana silah satışından bağlı bir çox sənədlər mövcuddur. Deməli, məsələnin mahiyyəti bu deyil. Məsələnin əsl mahiyyəti ondan ibarətdir ki, Ermənistan burada söyləndiyi kimi nə müstəqil dövlətdir, nə də onun başçısı müstəqil davrana bilmir. Macron sadəcə, Fransa prezidenti, özünün Böyük Britaniya ilə olan problemlərini həll eləmək niyyəti ilə, özünü təqdim eləmək niyyəti ilə faktiki olaraq Ermənistan baş nazirinə belə demək mümkünsə bir tapşırıq verdi ki, o görüşdən imtina etsin, yəni müstəqil davranmadı. O ki, qaldı vaxtı ilə Böyük Britaniyanın mövqeyini, bu məlumdur, Azərbaycanla Böyük Britaniyanın hər zaman yaxşı münasibətləri olub və biz bilirik ki, 2020-ci ildə BMT-də qətnamə qəbul olunarkən məhz Böyük Britaniyanın mövqeyi həlləcidə bir rol oynadı, amma bununla yanaşı, İndiki şəraitdə o görüşün baş tutmamasının yeganə səbəbi və səbəbkarı Macronun Paşinyana, Ermənistan baş nazirinə təsiridir. Bu bir daha onun göstəricisidir ki, Ermənistan özünün qərarlarında müstəqil deyil. Çünki əlbəttə ki, bu dəfəki görüş, əgər baş tutsaydı, o sülh danışıqları yönümündə hər halda irəliyə doğru bir addım ola bilərdi. Amma təəssüf ki, bu baş vermədi. Bundan itirən isə ancaq Ermənistandır. Çünki bütün danışıqlar, bütün görüşlər onu göstərir ki, Azərbaycansız regionda heç bir məsələ həllini tapa bilməz.